Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə Azərbaycan deyəndə adı altında gənclərin görüşü keçirilib. Görüşün keçirilməsində məqsəd gənclərin Azərbaycan naminə şəbəkələşməsini təmin etməkdir. Tədbirdə mədəni irs, elm, incəsənət, ədəbiyyat, media, təhsil, idman, turizm, yeni innovasiyalar, sosial təbliğat mövzuları müzakirə olunub. Bu səbəbdən də görüşə ölkəmizi yerli və beynəlxalq aləmdə təmsil edən istedadı, bacarığı ilə təmsilçiyə çevrilə biləcək, bu mövzuda təcrübələrini gənclərə bölüşəcək 200 şəxs dəvət olunub. Mən hesab eləyirəm ki, bax, sosial şəbəkələrdən bayaqdan danışırsınız və deyirsiniz ki, nə qədər önəmlidir. Biz bilməliyik ki, nəyi paylaşmalıyıq, nəyi paylaşmamalıyıq. Məncə bu, hər bir vətəndaşın vicdanına qalan bir şeydir. Yəni ki, əgər sən bu vətənini sevirsənsə, sən bu vətənin təəssübünü çəkirsənsə, tarix yüklü hadisələri əlbət ki, paylaşacaqsan. Sosial media bugün həyatımıza çox nüfuz eləyib. Artıq bir virtual Azərbaycan var. Bəli. Bunun sərhədləri var və bu sərhədlər pozulur. Bura müxtəlif formalarda içində təxribatlar aparılır, bunu biz görürük. Bizim alqılarımızla oynanılır, bu alqılar dəyişdirilir müxtəlif istiqamətlərdə. Mən özüm televiziyaçıyam, rejissoram, Qafqaz TV-nin rəhbəriyəm və biz bir televiziya qururuq. Və biz öz işçilərimizə deyirik ki, biz çağdaş televiziyacı hazırlamalıyıq. Çağdaş televiziyacı deyəndə həm də sosial medianı bilən jurnalistlərdən danışıram. Bugün sosial mediada, haçansa bizim fikir vermədiyimiz sosial mediada elə adamlar artıq bir alqı yönətə bilirlər ki, amma onlarda bizim axtardığımız yoxdur. Məncə vicdanlı, vətənini sevən, öz işini sevən, həqiqətən də bu işi yaxşı görmək istəyənə sadəcə sosial mediyadan istifadənin peşəkar yollarını öyrətmək lazımdır. İnsanlığı içinə qoya bilmərik. Biz adamlığı, vicdanı heç kim öyrədə bilmərik. Amma sosial medianı işlətməyi öyrədə bilərik. Məncə bir mərkəz yaranmalıdır. İstedadlı insanları toplayıb onlara bu çağdaş medianı öyrətmək lazımdır və müəyyən mənada tanıtım üçün onlara təbliğat dəstəyi göstərmək lazımdır. O zaman biz doğru yerə yanaşacaq. Onu da qeyd edək ki, görüş sosial şəbəkələrdə Azərbaycan İZ hashtag ilə paylaşılır.